Ölkəmizdə səfərdə olan dünya miqyaslı alim, Nobel mükafatı laureatı professor Əziz Sancar Azərbaycan Tibb Universitetində olub. Azərbaycan Tibb Universitetinin rəhbər şəxsləri ilə keçirilən görüşdən sonra professor Əziz Sancar universitetin tələbə və müəllim heyəti qarşısında mühazirə ilə çıxış edib. Atının rektoru professor Gəray Gərabəli qonağa universitetin yaranma tarixi, strukturu, tədris proqramı və təhsil prosesi barədə ətraflı məlumat verib. Nobel mükafatçısı Amerika Birləşmiş Ştatlarının Şimali Karolina Universitetinin biokimya və biofizika fakültəsinin professoru Əziz Sancar Azərbaycan Tibb Universitetində olmaqdan məmnunluğunu ifadə edib. Nobel mükafatçısı universitetin akt zalında tələbə və müəllim heyəti üçün xərçəng xəstəliyinin müalicəsində 5 etanol, 2 dioksiridin tətbiqi mövzusunda mühazirə oxuyub.